Azərbaycan xalqının taleyində böyük əhəmiyyət daşıyan elə günlər var ki, həmin günlərdə onun gələcək həyatını müəyyən edən mühüm başlanğıcların əsası qoyulub. Belə günlərdən ən önəmlisi tarixə qızıl hərflərlə yazılmış 15 iyun Milli Qurtuluş günüdür. Milli Qurtuluş günü Azərbaycan xalqı üçün sadəcə təqvim bayramı deyil, böyük ictimai, siyasi və tarixi əhəmiyyətə malik bir gündür. İyunun 15-i xalqımız üçün əsl qurtuluş tarixidir. Bu tarixi yaradan isə Azərbaycan müstəqilliyinin qorunub saxlanmasında, möhkəmlənməsində, inkişafında müstəsna rol oynayan, daim xalqına arxalanan Heydər Əliyevdir. Heydər Əliyevin adı tariximizə həm də böyük xilaskar kimi düşüb. İyunun 15-də Heydər Əliyev Azərbaycan Ali Sovetinin sədri seçildi və böyük risklərə baxmayaraq xalqın qurtuluşu missiyasını cəsarətlə öz üzərinə götürdü. Mənim həyatım, fəaliyyətim də yalnız Azərbaycanın müstəqilliyinin qorunub saxlanmasına, ölkəmizin bu ağır vəziyyətdən qalxmasına həsr olunacaqdır, deyən ümummilli lider problemlərin həlli üçün ölkədə vətəndaş həmrəlliyini, sabitliyini son dərəcədə vacib sayırdı. Əgər respublikada ictimai-siyasi sabitlik olmasa, sağlam ictimai-siyasi mühit olmasa, heç bir sosial-iqtisadi proqramdan yaxud problemlərin həll edilməsinə söhbət gedə bilməz. Heydər Əliyev öz xilaskarlıq missiyası ilə ölkəmizin müstəqilliyini qorudu, respublikada tüğyan edən ictimai-siyasi böhranı aradan qaldırdı və inkişafının təməlini qoydu. Başım uca, alvun al, ateşim var Azərbaycan. Neçə-neçə qəhrəmanın iqidim var Azərbaycan. Güclü qolla, biləklərlə, çox vuruşdum pələklərlə, hələ neçə nəhənglərlə, yarışım var Azərbaycan. Yandırır hər yanı mənim oldum, iqidlərin düşmənə qənim oldum. Uğruna fəda bu canım, uğruna fəda, uğruna fəda vətənim, uğruna fəda.